Sürücü Bakıda avtoxiliqanlıq edərək bu kadrları sosial şəbəkələrdə yerləşdirdi. Binəqədi rayon polis idarəsi yol polisi şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində həmin sürücü həbs edilib. Belə ki, Abşeron rayon sakini Feyzi Salmanoğlu Bayramov idarə etdiyi VAZ 2107 markalı avtomobillə rayon ərazisində avtoxiliqanlıq etdiyi üçün saxlanılaraq barəsində polis şöbəsində inzibati protokol tərtib edilib və toplanılmış materiallar Binəqədi rayon məhkəməsinə təqdim edilib. Məhkəmənin qərarına əsasən Feyzi Bayramov inzibati xətalar məcəlləsinin 511.1 avtoxiliqanlıq və 342.2.3-cü maddələrinə əsasən 20 gün müddətinə inzibati həbs edilib və 1 il nəqliyyat vasitəsini idarə etmək hüququndan məhrum olunub. Qeyd edək ki, Feyzi Bayramov şəhər ərazisində mütəmadi olaraq avtoxiliqanlıq edərək etdiyi hərəkətləri video görüntüyə alıb müxtəlif sosial şəbəkələrdə yerləşdirib.